Müharibə davam edir, məlum məsələdir və müharibədə hər bir iki tərəfdən əsirlər də var. Rusiya, daha doğrusu Ukrayna mediası Rusiya hərbiçilərinin əsir düşməsini əks etdirən yeri görüntüləri yayıb, onları nəzərinizə çatdıracaq. Videoda xüsusi təyinatlı qüvvələrin hərbiçilərinin uğurlu əməliyyatı əks olunub. Hərbiçinin üzərində olan kamera ilə qeydə alınan əməliyyat çəkilişində iki əskərin pusquya düşdükdən dərhal sonra yerə uzanıb təslim olduqlarını elan etmələri əks olunur. Məqalədə o da qeyd edilir ki, hərbiçilərin özləri müqavimət göstərmədən əsir düşməyə meyilli olublar. Bunu onların dərhal atəş açmayın. Biz təslim oluruq demələri də göstərir. Qeyd edək ki, Ukraynada müharibə başlayandan hər iki tərəf dəfələrlə xeyli sayda əsirin götürülməsini bəyan edib.